Köhnə binalarla bağlı sujetimiz var. Köhnə binaların qiyməti ucuzdur deyə. Əslində, ucuz idi deyə. Cümləmi düzəldim. Düzəlt cümləni. Çünki indi ucuz deyil. Ucuz idi deyə insanlar istər-istəməz yeni tikililərdən çox köhnə binalara üz tuturdu. Amma vəziyyət elə gətirdi ki, artıq köhnə binalara maraq deyirlər ki, yeni binalardan da çoxdur. Biz də niyəsini araşdırdıq ki, nə məsələdir? Niyə köhnə binaların qiyməti artıb? Bu maraq nədən qaynaqlanır? Mütəxəssislərdən soruşduq, bu işi bilənlərdən soruşduq. Gələcəkdə nə gözlənilir? Elə bu evlərin qiyməti arta-arta gedəcəkmi? Yoxsa bir dur deyən olacaqmı? Nə olacaq? Nə başımıza iş gələcək? Araşdırmağa çalışmışıq. Azərbaycanda mənzillərin qiyməti artmaqda davam edir. Əvvəllər 2 otaq xruşov layihəli 60-65 min, 70 minə qədər idisə, indi hal-hazırda mikrorayonlarda 2 otaq fransız layihəli mənzillərin qiyməti 80-85, bir otaqlı mənzillər isə əvvəllər 55-60 min manat idisə, amma indi hal-hazırda 70-80 civarında dəyişir. Hazırda mənzil bazarında diqqət çəkən məqam odur ki, köhnə binalarda mənzillərin qiyməti aşağı-yuxarı elə yeni binalarda olan qədərdir. Xüsusən 1-2 otaqlı mənzillər və tələbat da bugün daha çox köhnə binalarda olan mənzillərədir. Biz bunları ümumən kvadrata bölsək, köhnə tikili binalarda mənzillərin 1 kvadratı artıq 2500 manatdan yuxarı təklif olunur. Hansı ki, həmin ərazilər üzrə yeni tikili binalarda tam təmirli mənzillərin 1 kvadrat metri ortalama 1500-2000 manat arası dəyişir. Köhnə binalardakı mənzillərə tələbatın daha çox olmasının bir neçə səbəbi var. Köhnə binalara tələbatın artmasının əsas səbəblərindən biri ondan ibarətdir ki, həmin mənzillər pilot layihələr üzərindən sökülür, mənzil sahiblərinə sökülən binaların yerinə yeni tikili binalardan təmirli mənzil verilir və bunun satış qiyməti köhnə mənzilindən daha baha qiymət təklif olunur. Çox təzə yeni tikili binalarda çıxarış yoxdur. MTK rəhbərliyindən vətəndaşlar arasında müəyyən problemlər yaşandığına görə biraz güvən azdır bəzən çıxarışsız evlərə. Bir əsas səbəb də var ki, kommunal xidmətlər həddən artıq çoxdur yeni tikillərdə. Yeni bina yoxsa köhnə bina? Köhnə binalardandır. Niyə? Köhnə daha yaxşıdır, çünki təzənin təzə problemləri var, çoxdur problemləri. Məsəl üçün, elə hələ oraya elə köçməmişdən əvvəl problemlər var, atırlar. Çünki görürsən, bir mənzilin içi yoxu, 5 dənə daxılısı var. Köhnə bilirsən ki, nağdı da aldın, girdin. Amma təzədə təminatı deyirlər yox, gax qazında problem var. Köhnə yoxsa yeni bina, hansı üçünü verəsin? Köhnə binaları. Səbəb? O dayanıqlı olur da, möhkəm olur təməli. Baxır adamlar da, kim nətər istəyir edir. Əgər yeni ev alası olsanız, belə bir fikriniz, planınız olsa, yeni yoxsa köhnə bina, hansını alarsınız? Mən özüm indi yeni binada kirayədə qalırım. Şərait daha yaxşıdır əslində, amma nisbətən kommunal xərclər daha çoxdur. Qeyd edək ki, mart ayından başlayaraq ölkədə daşınmaz əmlak sahəsində qiymətlərin nisbətən aşağı düşəcəyi gözlənilir.